Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistanın baş naziri Nikol Paşinyanın həyat yoldaşı Anna Hakapenyanla əyləncəli görüntüləri gündəm olub. Son xəbər az xəbər verir ki, Anna Hakapenyanın istirahat şəkillərinin sosial media hesabında paylaşıb. Sadəcə müxtəlif şəhərləri gəzmirik. Eyni zamanda piroq və qarıqdaldan da zövq alırıq, deyə Hakapenyan əlavə edib.